Salam, xoş gördük. Bu dəqiq olan xəbərləri sizə təqdim edirik. Nikol Paşinyan belə bir sensasiyon açıqlama verib ki, və qeyd edib ki, Azərbaycanın ordusunu, Azərbaycan xalqını çox gücsüz adlandırıb və bunu Amerikanın səsi radiosunda müsahibə verərkən bu faktları nəzərdə tutdu və bizim xalqımıza qarşı bu cür fikirlər səslənib. Nikol Paşinyan deyib, mən öz oğlumu ön cəbhəyə göndərməklə Azərbaycana sübut etdim ki, yəni biz ermənilər sizin bildiyiniz qədər də sizin kimi aciz və qorxaq, zəif xalq deyilik. Ağlınız özünüzə getməsin. Qeyrətli xalq müharibədə itirdiyi torpaqlarını sülh yolu ilə diləməz. Azərbaycan torpaqları istəyirsə, elə isə buyursun, savaşsın bizimlə. Amma inanmıram ki, onların buna cəsarəti çatsın. Baxın, əziz xalqım, Ermənistan xalqı artıq bizə o qədər gücsüz, o qədər bizi cəsarəti hesab edir ki, sanki müsahibəsində də Azadlıq radiosunda müsahibəsində də Azərbaycan xalqını bu cür adlandırır. Artıq görünür ki, bunlar sülh yolu ilə torpaqlarımızı istəmirlər, sadəcə atəşkəs rejimində danışıqlar getmək istəmirlər, torpaqlarımızı müharibə yoluna istəyirlər. Və biz də bu addımı atmaq üçün hazır olmalıyıq.